bu vətən azadlığa çıxsın. İnsanlar azadlığa çıxsın. Balalarımız iş yeri tapsın. Balalarımız xoş gün görsün. Bir tikə çörəyə möhtac qalmasın. Onun bunun qapısında dilənməsin. Yalancı sözə inanmasın. Başda oturublar hamısı. Hamısı prezidentdir. Bir ailə prezidentliyidir. Belə şey olarmı? Bu, Azərbaycan xalqına düşünən olsun. Azərbaycan xalqının qaydına qalan olsun. Onun vicdanla hərəkət eləsinlər. Soyğunçular oturublar yuxarıda. İstəyir qadını, istəyir kişisi. Azərbaycanı düşünən, Azərbaycanın gələcəyini fikirləşən, Azərbaycan balalarının xeyrini fikirləşən. Yoxdur, oğlum. Biz analar həqiqəti istəyirik. Biz analar uşaq pulunun vaxtında verilməsini, biz analar Azərbaycanın xoş gününü istəyirik. Biz istəyirik ki, xalqımız xoşbəxt olsun. Mən müəlliməyəm. Mənim şagirdlərim xoşbəxt olsun. Korrupsiya olmasın, yalan olmasın. Bu biabırçılıqdır. Həkimlərə getmək olmur, idarələrə getmək olmur. Polis insanı saymır. Adamın dalına insanları salınlar ki, öldürün, döyün. Bəs analar hara baxır? Ay analar, ayağa duraq. Ay analar, Azərbaycan naminə, gələcək naminə. Eybi yoxdur, qoyun biz ölək. Amma vətən yaşasın. Siz yaşayın, mənim balalarım. Həqiqət yoxdur Azərbaycanda. Bu ölkədə hökumət dəyişməlidir. Sistem dəyişməlidir. İnsanlar düzgün yaşamalıdır. Düzgünlüyə riayət olunmalıdır. Həqiqəti deməkdən çəkinməməlidir. Əşi mənə nə var deməməlidir. İnsan kimi yaşamalıyıq. Ya yaşayaq, ya ölək. Başqa əlavəniz var, xan? Yaşamaq yanmaqdır, yanasan gərək. Şam əgər yanmırsa, yaşamır demək. Onun da həyatı yanmağındadır. Mən bütün balalarımıza xoş gün arzulayıram. Gələcək arzulayıram. Bu sistemin cəhənnəm olub getməsini arzulayıram. Qorxmıram.